22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Alman tədqiqatçılar Ermənistanda skafandrları və kosmik robotları sınaqdan keçirirlər. Bu barədə Bild nəşri məlumat yayıb. Ermənistanın topografiyası Alman tədqiqatçılarının fikrincə ən çox Marsın topografiyasına bənziyir. Buna görə də alimlər orada gələcək kosmik missiyalar üçün robotları sınaqdan keçirmək qərarına gəliblər. Würzburg'dan olan tədqiqat qrupu aprelin əvvəlinə qədər Azərbaycan və Türkiyə sərhədindəki Armaş kəndində qalacaq. Burada regionun 3D xəritəsini yaratmalı olan 2 xüsusi robotun sınaqları həyata keçiriləcək. Bundan əlavə, Alman tədqiqatçıları Marsda hava şəraiti üçün nəzərdə tutulmuş yeni skafandr növlərini sınaqdan keçirirlər. İravan sərhəd kəndləri məsələsində Bakı ilə güzəşdə getməsə, bir həftə sonra müharibə başlaya bilər. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Tavuş vilayətinin sərhəd kəndlərinin sakinləri ilə görüşündə bildirib. Görüşün detallarını hökumətin mətbuat xidməti yayıb. O əlavə edib ki, İravan sərhəd yanı kəndlərlə bağlı Bakı ilə razılaşmasa, hadisələr bu cür inkişafı mümkündür. Stat. Gedək deyək ki, yox, biz heç nə etməyəcəyik. Bu deməkdir ki, həftənin sonunda müharibə başlayacaq. Mən bu müharibənin sonunda nə baş verəcəyini bilirəm. Paşinyan izah edib ki, silahlı münaqişədən sonra yerli sakinlər ondan hərbi əməliyyatlar təhlükəsi barədə məlumatı olub, onları niyə əvvəlcədən xəbərdar etmədiyini soruşacaqlar. İravan anklavlar və esklavlar məsələsinə sonradan baxmağa, həmçinin belə ərazilərin delimitasiyası və demarkasiyasının hüquqi qüvvəyə malik sənədlər əsasında həllini istəyir. Bu barədə Sputnik Ermənistana hökumət yazılı sorğuya cavab olaraq məlumat verib. Hökumət Ermənistanın baş naziri Nikol Paşinyanın martın 12-sində verdiyi bəyanata da istinad edərək, rəsmi İravanın beynəlxalq səviyyədə tanınmış ərazisindən kənarda heç bir əraziyə iddiası olmadığını xatırladı. Bununla belə Ermənistan da öz suveren ərazilərini təslim edə bilməz. Nazirlər Kabineti izah edib ki, mübahisəli ərazilərdə Ermənistan ərazisinin hardan başladığını müəyyən etmək lazımdır və bu, hüquqi qüvvəyə malik sənədlər əsasında olmalıdır. Burada xatırladılıb ki, de jure Ermənistan ərazisi Ermənistan Respublikasının, Azərbaycan ərazisi isə müvafiq olaraq Azərbaycanın idarəsi və nəzarəti altında olmalıdır. Ermənistan bütün sərhəd boyu eləcə də Tavuş bölgəsinə bitişik ən problemli ərazilərdə eyni düsturdan istifadə edərək belə qərarlar qəbul etməyə hazırdır deyə hökumət bildirib.